pazardı. Ene pazarı da. Görmürsen adam atır özünü. Hani olmuyor. Çekilin. Eceli çatım nedir? Yakın gelme. Diyorum yakın gelme. Yakın gelme yoksa özümü atarım aşağıya. Dayan görüm ay kişi. Bir səbr elə. Danışaq görək niyə axı sən özünü... Nədən danışacaq? O qədər şey var ki, ailə, uşaq, yaşayır. Lazım deyil. Belə yaşayışdan danışmağa dəyməz. Nifrət edirəm belə yaşayışa. Görmək istəmirəm mən bu həyatı. Ailə yanında xəcalət çəkirəm. Evə getmək istəmirəm. Nər kimi adamam. Amma ailəmi dolandıra bilmirəm. Niyə? Necə yani niyə? Gel bazara görərsən. Ateş bilirsən neçədir? Yağ, qan. 20 manatdan aşağı qalbası yoxdur. Görürsən, bəşşarların əyinbaşı, yeməyi, onlara vitaminli şeylər lazımdır. Meyvənin kilosu bazarda olad qiymətlə. Hə, özün de, 10 manata eşəkdən zor olar. Vallah düz deyir, belə də bahalıq olar. Hə, danış da, yaşayışdan dəmirirsən. Çəkilin, çəkilin, mani olmayın. Qoyun mən adam kimi ölüm. Dayan görüm ha kişi. Sən heç bilirsən sən özünü buradan atandan sonra sənin ailəni nələr gözləyir? Nə gözləyir? Həngamədir. O qədər xərç çıxacaq. Məsciddə yığılmağın. İstir kafir. İndi kəfən üçün ağ tapılmır. Molla pulu, qəbir pulu. Yan yurasını düzəltmək. Bunlar hamısı puldur, pul. Bir dənə qəbir 6-7 min deyə bu saat. Hələ bu qəbrin yan yörəsi, üstünün yazısı, ayın tarixi, ayatacaq bizi hara qoyub getmişsən, 15 bindən qutara bilməyəcəksən, düşürsən, hə? Hələ üçü, yedisi, cümə axşamları, ət lazım olacaq, yağ lazım olacaq, düyü, çay, qən, prakatdan palatka, qab-qacaq, stol, stul, elə bilirsən ölmək asan məsələdir. Odur ki, canım gözüm, qoy sənə kömək eləyim, yavaş-yavaş düş aşağı, aləni pis vəziyyətə salma, gəl özüm, gəl. Qoy sənə kömək eləyim. Hələ 40-ı deməmsən, yadından çıxır. Ay, sağ ol, görürsən? Gəl, qardaş, gəl. Yavaş, adam yavaş, darıxma. Adam kimi gün görməyən canım var. Adam kimi ölə bilməyən canım var.